Biz bugün deməli Laçın rayonunda dislokasiya olmuş dövlət sərhəd xidmətinin hərbiçilərinə göndərmək üçün aşağıdakı texniki yardımı hazırlamışıq. Bunlar 3.2 kilovatlıq generatorlardır. Daiva şirkətinin istehsalıdır. Çox güclü və stabil işləyir. 4 ədəd bundandır. Və 4 ədəd Rusiya istehsalı gözəl motobinalardır ki, bunlarda çox güclü işləmə xarakteristikasına malikdir. Düşünürəm ki, bu avadanlıqlar dövlət sərhəd xidmətinin və hərbi qulluqçularının qış zamanı elektrik enerjisindən və deyək ki, odundan istifadə etməsi üçün bunlar üçün uğurlu bir kömək olacaq. Bugün Sumqayıt İcra Hökumətinin digər sahibkarları da bəyan edir ki, köməkliyi hazırlayır. Onlarla birlikdə yəqin ki, sabah bunu Laçın rayonuna göndərəcək.